Rusiyanın Ukraynaya tamamıyla əsasız dəhşətli hücumunu ən kəskin şəkildə pisləyirik. Düşüncələrimiz bütün ölənlərin və yaralananların Ukrayna xalqının yanındadır. Biz Belarusu da bu hücuma icazə verdiyinə görə qınayırıq. Bu barədə NATO-nun Rusiyanın Ukrayna hücumuna dair bəyanatında qeyd olunub. Biz Rusiyanın bugün səhər saatlarında Ukrayna ərazisində başlattığı hərbi əməliyyatı qəbul edilməz hesab edirik və rədd edirik. Yeni Avaz.com xəbər verir ki, bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğan sosial şəbəkə hesabında yazıb. Beynəlxalq hüquqa zidd hesab etdiyimiz bu addım regionun sülh, əminamanlıq və sabitliyinə ağır zərbədir. Türkiyə Ukraynanın ərazi bütövlüyünü qorumaq üçün apardığı mübarizəni dəstəkləyir, o bildirib.